Azgözlük canavarın başına bəla oldu. Əgər Bəşər Əsəd bu məsələ eşitsəydi, yəqin ki, hakimiyyəti nəyin bahasına olursa olsun saxlamaq əvəzinə kompromisləri düşünərdi. Qərb gözləyir ki, Suriyada yəni əhalinin əksəriyyəti əslində müsəlman əhalidir. Yəni bunlar daha çox qırılsın ki, bunlar müdaxilə eləsinlər. Siyasi şərhçi Rasim Zeynalovun bu dəfə müzakirəyə çıxardığı məsələ Qərbin və Türkiyənin Suriyaya müdaxiləsidir. Bir fakt diqqəti cəlb etməyə bilməz. Suriyada gedən bu proseslər demək olar ki, sonu yoxdur. Belə görünür ki, Liviyanın aqibəti Suriyanı da gözləyir. Bu müharibənin ən çox zərbəsi məhz Suriyanın, bir ölkə kimi Suriyanın özünə və Suriyanın xalqına dəyir. ABŞ-ın Suriyanı uçuşlara qadağan zona elan etməyi müzakirəyə çıxardığı bir vaxtda kütləvi informasiya vasitələrində Türkiyə qoşunlarının Suriya ərazisinə daxil olması barədə xəbərlər yayılıb. Sonra da məlum oldu ki, Türkiyənin Suriyaya qarşı münasibətində Suriya, Türkiyəyə yox, İrana daha çox meyl eləməyi, üstünlük verməsi nəticəsində Türkiyə ilə Suriya arasında olan ilişkilər oldu. Regionda vəziyyət necə dəyişəcək? Daha ətraflı bazar ertəsi saat 21:00-da siyasi şərhçi Rasim Zeynalovun təqdimatında efirə gedəcək Arandan Dünyaya verilişində.